gel çino göstere çino net olur. Sen ne bilirsen ki kilo net olur. Gəşan xalqı özünə sarı yönətdi. Bu pərviz yıxılmış idi dikətdi. Yuxar tutdun qafiyo bir düzətdi. Bu xalis çumodu çumonez olur. Bu xalis çumodu çumonez olur. Gəl sizə göstərək ki no nez olur. Gəl sizə göstərək ki no nez olur. Beşat səndən əmmişəm o cüz dedim. Yuxar səhv elədi mənsə düz dedim. Görürsən indi ot yalo nez olur. Görürsən indi ot yalo nez olur. Ha sözüm aydın toxunmasın şəstə. Demə hamı durub sənin qəstüvə. Ağırlıq mı bir hesabın üstüvə. Görərsən ki 110 kilo necə olur. Görərsən ki 110 kilo necə olur. Gəl sənə göstərim kilo necə olur. Ha maşallah hamısı ayacı bıraktı. Mənim yerim bıraktanla rahatdır. Bunlar da boş danışan deputatdır. Sən canım politbüro necə olur. Sən canım politbüro. Ay canım xididarı salam göndərək. Rəqiblərin cavabların qeytərək. Gəlmişdik ki qurbana şov göstərək. Bu elə şovdu meyxana şov necə olur. Bu elə şovdu meyxana şov necə olur. Gəl sizə göstərək ki no necə olur. Ay Rəşad çaldıraram sənə düdüyü. Qız kimi sən uzadacaqsan hörüyü. Gəl sən toyda sındırırım sümüyü. Öylədim gəl karateci do necə olur. Və başa salın karateci do necə olur. Göstərək kino necə olur. Gəl sənə göstərim kino necə olur. Əsəbləşəndə bək dırnamağım var. Sənin qarışmağım, qaynamağım var. Aydın sənin yaxçı oynamağım var. Millətə göstər şalako necə olur. Millətə göstər şalako. Hər kəlməmi yaddaşımda. Sənin vardı bu cür nə yoldaşımda. Vurmağa qalsa sənə öz başımda. Göstərərəm rakadetiko necə olur. Göstərərəm rakadetiko necə olur. Gəl sizə göstərək kino necə olur. Rəşad yenə qalıbdı öz başına. Mənə bundan olmayacaq aşına. Neyniyirəm onun gəlir xoşuna. Mənə deyir ki yenə də yişo necə olur. Mənə deyir ki darşı yişo necə olur. Batursun mən sənə su verim. Sonra görərsən ki lığo necə olur. Sonra görərsən ki lığo necə olur. Gəl sonda keçmədindən böhtana. Nöş yaratırsam belə bir oğlana. Şiqvi dırmaşdıraram şalvana. Hamı görər miyo miyo necə olur. Hamı görər miyo miyo necə olur. Gəl sizə göstərək kino necə olur. Həqq olan yerdə belə batil nədir. Həqq olan yerdə belə batil nədir. Bu qəm nədir. Aydın bu niskil nədir. Növbəti istansa depo necə olur? Növbəti istansa depo necə olur? Millətə göstərək kino necə olur? Pərviz mənimlə bir eyli yerdəsin. Gülbülədir mən bilirəm adresin. O uşaq xoşa gələn bilir fesin. İnə gedəndə tövlədə mu necə olur? İnə gedəndə tövlədə mu necə olur? Söz yaraşır aydın bir də tək sənə. Vallahi mən eyləmirəm şək sənə. O vaxt uduzmasaydım inək sənə. Hardan bilirdim malako necə olur. Hardan bilirdim malako necə olur. Sizin işiniz əcəb rahat dur rahat. Sizin işiniz əcəb rahat dur rahat. Bir dənə qafiyə tutmadız ay burad. Dava yığın ver mərə biz 10 manat. Cəmaatə göstər kazino necə olur. Cəmaat da bilsin kazino necə olur. Mən sənə neynədim işo. Adam gərək hörmətə hörmət verə. Nə rüşvət ala nə də rüşvət görə. Gəl üçümüz deyək bu millət görə. Zuloy qula xoy xaraşo necə olur. Zuloy qula xoy xaraşo necə olur. Millətə göstər. Mən ikirməmişəm sən mərifətmi? Eləmərəm bu meyxanada qələtmi? Suboy deyirsənsə sənə sifətmi? Göstərərəm mən tatavu necə olur? İndi görərsən tatavu necə olur? Ha bunlardır meykərimin silahdaşları. Başa sala bilmirəm bu yoldaşları. Çünki cavandır çatmayın yaşları. Nə bilsinlər Zalata Runo necə olur? Nə bilsinlər Zalata Runo necə olur? Sən keşfiyin yolu keçməmişəm mən. Yüz açmışam birini bitməmişəm mən. O zalatorun o içməmişəm mən. Amma ki bilirəm zato necə olur. Amma ki bilirəm zato necə olur. Sənəy xalqa kim o necə olur. Allah olsun cavanların köməyi. Allah olsun cavanların köməyi. Məndən də güçlüdür bunların biləyi. Hamı deyir vururam amma yox ürəyi. Ay hay.
hacıyam, neyniyim baxışları diqacıyam. Hac Fariz hacı, mən də hacıyam. Çox hacılar bilir, bino necə olur. Çox hacılar bilir, bino necə olur. Lekin o necə olur, sən aydınla haq yanıb alışırsan. Cavab verirəmiş, mən öş qarışırsam. Sən içkilərdən döşün qanışırsam. Bir şey haramdırsa, nito necə olur. Bir şey haramdırsa, nito necə olur. Şoldan danışırsan, afiyon ne ki doğdan danışırsan, Kerim Gaz ki vinodan danışırsan, sen dilersen kamar biz o ne olur, sen dilersen kamar biz o ne olur, cemaate göster ey ki no ne olur, cemaate göster ey ki no ne olur. Sənin səviyyəsi yüksək bilir Kərimi də bu meyxanada tək bilir Bir ay bu qar tövlədən inək bilir Bir də sən bilirsən qaş o necə olur Bir də sən bilirsən qaş o necə olur Başlamadıq bir-birini sıxmağa Cəmatı da qoymadıq darıxmağa Səni yıxıb məcbur elərəm yıxmağa Hamısı da bilsin domino necə olur Hamı yıxılsın domino necə olur Az inib çapardım mən neçə inib çapardım Ne çapa çapa səni Papa gəlibdür tapa tapa səni O da şəhərə çıxardım papa səni Yəni bilmirsən eskimo necə olur Yəni bilmirsən eskimo necə olur Millətə göstərək kino necə olur Beyaqları meydana girmiyirdin Oturmuşdun bir yanda demiyirdin Rəşad bura gələndə bilmiyirdin Qırmızıyı görəndə buzo necə olur Qırmızıyı görəndə buzo necə olur Millətə göstərək kino necə olur Meyxanadan başqa üsum tapcınan Şahlıq elə sarayda qul tapcınan Kərim özmə başqa oğul tapcınan Mənim atam vardı kuto necə olur Mənim atam vardı kuto necə olur Cəmaatə göstərək ki, no necə olur Cəmaatə göstərək ki, no necə olur İrdürüm kimi aydın çapcınan İrdürüm kimi aydın çapcınan Mən deyirəm saxla dedimi sıxcınan Əvvəldə şadım burnuna baxcınan Bilmək istəyirsən kilo necə olur Bilmək istəyirsən kilo necə olur Aydın deyir meyxanamı səninə Vətəninlə qorxulu düşməninlə Kərim mro mro deyir məninə Polada baxıb görüm mro necə olur Polada baxıb görüm mro necə olur Söz deyəndə misal çəkir hər məni Sonun yerinə valla götürüb tər məni Bu yetim hardan görübdü ər məni Bu hardan bilsin ki kamo necə olur Bu hardan bilsin ki kamo necə olur Budur bunların hacı qazanc yolları Budur bunların hacı qazanc yolları Gəldilər səndən alsınlar dolları Mən vurmuşam bunlara Mən vurmuşam qapılarına qolları İnterçilər, bax, milito necə olur Bizdə bu dünyaya beş gün mehmanıq Söz deyirik, söz deyən qəzəl xanıq Aydın əsas öz biz təmiz oğlanıq Beləncinələr niçivo necə olur Beləncinələr niçivo necə olur Kərim salırsan, həvət çıxarırsan Pərviz səsli burdan nəs çıxarırsan Hərdən bir cinkildi səs çıxarırsan Keçib oyununda zındıro necə olur Keçib oyununda zındıro necə olur Meyxananı süzdə zato deyirsiz Meyxananı süzdə zato deyirsiz Hərdən ya yerinə kuto deyirsiz Kutonun da yerinə eto deyirsiz İnterdə göstərdi eto necə olur İnterdə göstərdi eto necə olur İnterdə işlət tonu işlədəndə Səsin gəlməsin sonu işlədəndə Mənim abinli telefonu işlədəndə Bilmir düz yes ya da no necə olur Və yaxud da alo alo necə olur Rəşaddan çıxın sözün ən gözəli Hərdən aydın da söyləyir məzəli Bir dənə şeyli yox, bir dənə qəzəli Ay hacı bax, sınıq fero necə olur Ay hacı bax, sınıq fero necə olur Bir danış Sən elə bilməksin, sən elə bilməklə bizim adımız yox Elə bilmə, ləzzətimiz dadımız yox Güya bizim telefonumuz, adımız yox Sofqalıq eləyir, paho necə olur Bir sofqalıq eləyir, paho necə olur Millətə göstərin, kino necə olur
Bu qarşaq qurtarmayacaq əlimdən Kərim deyib meyxana cədvəlimdən Buna oxşar deyib ağa səlimdən Yaxşı bilir oho oho necə olur Yaxşı bilir oho oho necə olur Pərviz səhim məclisi gətirər hala Uymuyum sözündə olansam bala Qınamıyum Mercedes-dən qalır dala Cındır köhnə taksirən o necə olur Cındır köhnə taksirən o necə olur Məsələr iş xalqa ki, o necə olur Mən istədim başlarını çoğlayım Bu ceydanları mən gəlik olayım Hac işarə elə bunları qoğlayım O bir görsünlər qaçıq o necə olur O bir görsünlər qaçıq o necə olur Aydın özün görmənə gözü bi Meyxana ilə yaxşı adnə sözü bi Aydın özün qoğlayacaq özü bi Çoban inəyə deyəndə o necə olur Çoban inəyə deyəndə o necə olur Millətə göstərir ki, no necə olur, millətə göstərir ki, no necə olur. Vüqar ilə küsürsən, barışırsan, aydın nahaq onu ilə yanışırsan. Mən səkan yandım, sən əvvəldən burnunda danışırsan. Anadan gəlmə kim, o necə olur? Anadan gəlmə kim, o necə olur? Millətə göstərir ki, no necə olur, millətə göstərir ki, no necə olur. Bir geçsin əldən nənəsin yoxlasın, bir geçsin əldən nənəsin yoxlasın. Arba digarandı qoyma ağlasın Dinən nənə və dilini dil saxlasın Bax ol bax evdə ses so necə olur Bax sonra evdə ses so necə olur Bir kino göstərir kino necə olur Millətə göstərir kino necə olur Aydın biraz qatdaş günən əziyyətə Aydın biraz qatdaş günən əziyyətə Fürsəti əldən vermək heç fürsətə Hünər Türk mahnısı oxu bu millətə Görsünlər İbrahim İbo necə olur Görsünlər İbrahim İbo necə olur Gəldik biraz bir-birini şaşdıraq Meyxana ilə biraz dil dolaşdıraq Meyxana ilə biraz dil dolaşdıraq Bacı deyir ki, dayı böstürü yekunlaşdıraq Bir fiso deyəcəm, fiso necə olur Baba, eşk olsun, sağ olun hamımıza. Can sağlığı, çok mübarek.